İşğalçı Rus ordusunun hərbi kolonları Mariupol şəhərini tərk edir. Bu barədə məlumatı Mariupol merinin müşaviri Pyotr Andruşenko yayıb. Məlumata görə hərbi kolonlar Zaporojye vilayətinə Berdyansk-Polog istiqamətində hərəkət edir. Mer müşaviri Rusların bu addımını hərbi qüvvənin çatışmazlığı ilə izah edir. İşğalçılar Mariupoldan cəbhənin digər istiqamətində də qüvvələr göndərir. Mariupol şəhərinin özündə isə nəzarət taktikası dəyişib. Stasionar blokpostlar sökülüb. Yalnız körpülərin yanında nəzarət məntəqələri qalıb. Şəhərə nəzarəti kiçik mobil qruplar həyata keçirir. Pyotr Andruşenko Rus hərbiçilərinin döyüşmək istəmədiklərini, əsir düşməyə can atdıqlarını da bildirib.